Salam dostlar. Mənim sizin dəstəyinizə çox ehtiyacım var. Həddindən artıq çox ehtiyacım var. Böyrək çatışmamazlığından əziyyət çəkirəm. Diariz xəstəsiyəm. Birinci qrup əlilər. Kimim kimsəm yoxdur Allahdan başqa. Bilgəhtə qocalar evinin yanında əlilər üçün ayrılmış inzibati binada qalıram. Çatdıra bilmirəm 140 manat pensiya ilə həftədə 3 dəfə diarizə gedib gəlirəm. Hər gedişimdə 20 manata başa gəlir. Dərmanlar da öz hesabımadır. Dövlət evində qalmağıma baxmayaraq dövlətdən heç bir dəstəyim yoxdur. Buna Allah şahiddir. Xeyirxah insanların sayəsindəyəm mən ayaqda. Xahiş edirəm, nə olar, mənə kömək eləyin. Məni darda qoymayın. Paylaşın, mümkün qədər paylaşın. Bəlkə haradasa bir imkanlı insan çıxıb mənə kömək elə, aylıq mənim yol gedişimi, dərmanlarımı qarşılayar.